Salam, xəbərlərə baxırsınız. Dövlət Təhlükəsizliyi Xidməti Azərbaycan əleyhinə radikal çıxışlar edən separatçı Talış Muğan Respublikasının rəhbərlərindən olmuş Talış Milli Hərəkatı adlanan Qondarma Qurumun sədri Fəxrəddin Abbasovun saxlanılması haqqında rəsmi məlumat yayıb. Dövlət Təhlükəsizliyi Xidməti Rusiyada Azərbaycanın sorğusu ilə saxlanılan Fəxrəddin Abbasova ekstradisiya edilərək Bakı Hava Limanında hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanıldığı barədə məlumat yayıb. Məlumatda deyilir ki, Azərbaycan Respublikasının vətəndaşı Abbasov Fəxrəddin Fərmanoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 281.2 və 283.1-ci maddələrində nəzərdə tutulan cinayət əməllərini törətməkdə şübhəli bilinərək bu əməllərə görə təqsirləndirilən şəxs kimi məsuliyyətə cəlb edilməsinə dair qərar qəbul edilib. DTX xatırladır ki, Bakı Şəhəri Səbari Rayon Məhkəməsinin 14 iyul 2018-ci il tarixli qərarı ilə Abbasov Fəxrəddin Fərmanoğlunun barəsində həbs qəti imkan tədbiri seçilib. Məlumata görə Abbasov Fəxrəddin Fərmanoğlu Rusiya Federasiyasında müvəqqəti yaşamaq hüququ müddətinin bitməsi ilə əlaqədar Moskva vilayəti Lyubertsk şəhər məhkəməsinin deportasiya haqqında qərarı icra olunarkən 28 fevral 2019-cu ildə Bakı şəhəri Beynəlxalq Hava Limanında Azərbaycan Respublikası hüquq mühafizə orqanları tərəfindən saxlanılıb və istintaqa cəlb edilib. Hazırda Azərbaycan Respublikasının vətəndaşı Abbasov Fəxrəddin Fərmanoğlunun Ermənistan Respublikasına səfərləri özünün də bildirməsinə görə Ermənistan xüsusi xidmət orqanı əməkdaşı ilə apardığı görüş və əlaqələrinin mahiyyəti Ermənistan Respublikasında keçirilən və kütləvi informasiya vasitələrində sosial şəbəkələrdə yayımlanan tədbirlərə canlı yayımda qoşularaq Azərbaycan Respublikası və onun ərazi bütövlüyü əleyhinə etdiyi çağırışlar və digər əlaqəli məsələlərlə bağlı istintaq araşdırmaları davam etdirilir. Xatırladaq ki, bir az əvvəl Amnesty International təşkilatı bəyanat yayaraq Fəxrəddin Abbasovun Lyubertsk şəhər istintaq təcridxanasından yoxa çıxması ilə bağlı məlumat yaymışdı. Reallıq info saytının baş redaktoru İkram Rəhimovun cinayət işi üzrə məhkəmə başlayır. Həbsdə olan baş redaktorun pul tələb etdiyi vəzifəli şəxslərin siyasi də məlum olub. Bakı Ağır Cinayətlər Məhkəməsində hədə qorxu ilə tələb etmədə təqsirləndirilən Reallıq info saytının baş redaktoru İkram Rəhimovun cinayət işi üzrə məhkəmə başlayır. İşə hakim Əlif Səd Abbasovun sədrliyi ilə baxılacaq. Məhkəmənin hazırlıq iclası martın 12-sinə təyin edilib. Cinayət işi üzrə zərər çəkmiş şəxslərin adları məlum olub. Onların hamısı hazırda müəyyən vəzifələrdə çalışırlar. Həmin şəxslər Hirkan Milli Parkının direktoru Azər Mirzəyev, Gəncə Təhsil İdarəsinin müdiri Zakir Hüseynov, 5 saylı Ərazi Ekologiya və Təbii Sərvətlər Şöbəsinin müdiri Rafiq Ədilov və Ekologiya və Təbii Sərvətlər Nazirliyi Ətraf Mühitin Mühafizəsi Departamentinin sektor müdiri Raquv Mirzəyevdir. Cinayət işi üzrə zərər çəkmiş qismində tanınan daha 2 nəfər Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarıdır. Xatırladaq ki, İkram Rəhimov ötən il oktyabrın 26-sında Cinayət Məcəlləsinin 182.2.1 və 182.2.2-ci maddələri ilə təqsirləndirilən şəxs qismində tutulub. ATƏT-in Minsk qrupunun həmsədrləri bəyanat yayaraq bildiriblər ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistan başnaziri Nikol Paşinyan növbəti görüşə razılıq veriblər. ATƏT-in Minsk qrupunun həmsədrləri Azərbaycan və Ermənistan liderlərinin yeni görüş keçirməyə razı olduqlarını bildiriblər. İqor Popov, Stefan Viskonti və Andrew Schofer 1 mart tarixli bəyanatda bildiriblər ki, fevralın 20-21-də Nikol Paşinyan və İlham Əliyevlə görüşüblər. Görüş zamanı liderlər yanvarda Davosda Dünya İqtisadi Forumu çərçivəsində söhbətlər barədə həmsədrlərə məlumat veriblər. Liderlər və həmsədrlər vəziyyəti və gələcək addımlarla bağlı gözləntiləri müzakirə ediblər. Vasitəçilər təmas xəttində qurbanların olmamasını müsbət qiymətləndiriblər. Onlar həmçinin regionda əhalinin sülhə hazırlanması ilə bağlı diskussiyaları alqışlayıblar. Liderlər yaxın vaxtlarda Minsk qrupu həmsədrlərinin himayəsi altında görüş ilə bağlı vasitəçilərin təklifini qəbul ediblər. Qeyd edək ki, İlham Əliyev və Nikol Paşinyan 3 görüş keçiriblər. ATƏT-in Minsk qrupu həmsədrləri Minsk qrupu ölkələrinin daimi nümayəndələri ilə görüşüb.
ATƏT-in Minsk qrupu həmsədrləri fevralın 28-dən martın 1-nə kimi Viyana və Bratislavada Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsi prosesi ilə bağlı görüşlər keçirib. Bu barədə ATƏT-in Minsk qrupu həmsədrlərinin regiona səfərlərinin yekunu ilə bağlı bəyanatda deyilir. Bildirilir ki, onlar ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi ilə birlikdə ATƏT-in Minsk qrupu ölkələrinin daimi nümayəndələrini, ATƏT-in baş katibi Thomas Greminger-i və ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Lajçak-ı regiona səfərləri ilə bağlı məlumatlandırıblar. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Azərbaycan kinematografiyasının inkişafına dair tədbirlər haqqında sərəncam imzalayıb. Martın 1-də dövlət başçısı İlham Əliyev Azərbaycan kinematografiyasının inkişafına dair tədbirlər haqqında sərəncam imzalayıb. Mədəniyyət Nazirliyinə tapşırılıb ki, Azərbaycan Kinematoqrafçılar İttifaqının və digər aidiyyatı qurumların təkliflərini nəzərə alaraq milli kinematografiyanın dövrün tələblərinə uyğun inkişaf etdirilməsinə dair Azərbaycan kinematografiyasının inkişaf konsepsiyası layihəsini hazırlayıb 3 ay müddətində Azərbaycan Prezidentinə təqdim etsin. Film istehsalının və gənc kinematoqrafçıların yaradıcılığının dəstəklənməsi ilə bağlı layihələrin həyata keçirilməsi üçün Prezidentin Ehtiyat Fondundan Mədəniyyət Nazirliyinə 5 milyon manat ayrılsın. Azərbaycanlı qanuni oğru Rövşən Lənkəranskinin ən yaxın adamlarından biri olan Cemal Mikeladze narkotikdən dünyasını dəyişib. Məşhur qanuni oğru Cemo Tbilisi ləqəbli gürcü əsilli Cemal Mikeladze fevralın 28-də İtaliyada vəfat edib. Xəbərə görə 43 yaşlı qanuni oğru yüksək miqdarda kokain qəbulundan ölüb. Məlumata görə Cemo kimi atası Arsen ləqəbli Cemal Mikeladze də kriminal avtoritet olub. O 1993-cü ildə öldürülüb. Cemonun qardaşı Mamuka isə 2 ay öncə Moskvada qətlə yetirilib. Cemo kriminal aləmdə azərbaycanlı qanuni oğru Rövşən Lənkəranskinin ən yaxın adamlarından biri kimi tanınırdı. Ermənilər Füzuli Cəbrayıl zonasının məskunlaşdırılması barədə planlarını açıqlayıblar. Bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru Artur Vanyasyan açıqlama verib. Ötən gün Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru Artur Vanyasyan Dağlıq Qarabağa gedib və separatçı rejimin lideri Baku Sakyanla birlikdə cəbhənin cənub hissəsində olub. Vanyasyan Qarabağda olarkən deyib ki, torpaqların Azərbaycana verilməsi barədə fikirlər spekulyasiyadır. Ermənistan kütləvi informasiya vasitələrinin məlumatına görə səfərdə məqsəd Araz çayı boyunca ərazidə məskunlaşma məsələsinin müzakirəsi olub. Vanyasyan maraqlı açıqlama edib. Stat: "Güya torpaqların təhvil veriləcəyi, bununla bağlı danışıqların aparılacağı ilə bağlı ayrı-ayrı adamların fikirləri bu məskunlaşma proqramı ilə təksib edilir. Bununla biz erməni xalqına və dünyaya mesaj göndəririk ki, heç kim torpaqları geri verməyəcək. Əksinə, bizim ərazilərdə öz soydaşlarımız yaşamalı və yaratmalıdır." Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.